Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 2-sində vəfat edən Qafqaz Müsəlmanları İdarəsi sədrinin səlahiyyətli nümayəndəsi din xadimi Hacı Şahin Həsənlinin ölümündən əvvəlki son xütbəsi yayılıb. Baku Viz din xadiminin son xütbəsini təqdim edir. Xatırladaq ki, mərhum Hacı Şahin Həsənli Yasamal qəbristanlığında torpağa tapşırılıb. Bugün mərhumun üçüdür. Allah rəhmət eləsin, qəbri nurla dolsun. Ruhu şad olsun.